والصلاه والسلام على اشرف الانبياء والمرسلين نبينا محمد وعلى اله واصحابه اجمعين اما بعد Dinimiz şamil ve kamil bir dindir. Öyle bir şey yoktur ki o hakta beyanat olmasın. Her şey hakkında beyanat var. Sadece bunun bilmeyenler Müslümanların özleridir. Aktarmayanlar, şeriatı tamamı şekilde, güzel şekilde öğrenmeyenler bazı Müslümanların özleridir. Mütləq müsəlman etiqad etməlidir ki, dinimiz şamil və kamil bir dindir. Elə bir insanın bilməyi, müsəlmanın bilməsi vacib olan şey yoxdur ki, dinimiz o haqda bəyanat verməsin. Yahudilərdən biri gəlir, sahabələrə deyir ki, sahabələrin birinə deyir ki, istihza mənası ilə, Resulullah sallallahu aleyhi ve sellem, yani sizin inandığınız peygamber size her şeyi öğretip mi? Sahabe deyir, bəli. Hatta ayak yolunda nece oturmak lazımdır, nece taharet etmek lazımdır, hansı tarafa çevrilmemiz lazımdır, onu da öğretir. Yani dinimiz en xırda basit mesele olsa bile insanların yararına, xeyrine olan hamısı hakkında məlumat veribdir. Lakin bunu bilmeyen, bunu cahili eləyən və yaxud da dinimizin nə qədər kamil və şamil hər zamana və məkana uyğun olduğunu həqiqi şəkildə bilməyənlər bəzi cahil müsəlmanlardır. Və bugünkü dərsimiz, qardaşlar, hamımızın qarşılaşdığımız və dində ən önəmli məsələlərdən biridir. O da kəsməyin ədəbləri haqqında, məkruhları haqqında inşallah qısa bir söhbət etmək istəyirəm. Hər kəs kəsir. Heyvan kəsir. Ola bilsin ki, uçan quşlar kəsir, toyuq kəsir, xoruz kəsir və s. kimi. Ümumiyyətlə, hər kəs ya kəsməklə, ya almaqla qarşılaşır. Ona görə şəriətdə bunun ədəbləri var, bunun ərkanları var. Bunu xüsusən bütün qəssab qardaşlarımız bilməlidir. Ümumən də bütün müsəlmanlar. Heyvanlar var, kəsməklər bəzən olur nəzir olaraq. Yəni, bəzən insanlar Allah üçün nəzir eləyərək bunu kəsirlər. Hökmü vacibdir, kəsilməlidir. Bu cür kəsintilər ibadət sayılır. İkinci növü var, haram olan kəsintilər. O da Allahdan qeyrisinə kəsmək və yaxud Allahdan qeyrisinin adını çəkərək kəsmək və yaxud da şəriətdə kəsilməyə icazə verilməyən yerlərdə kəsmək. Pirlər, ziyaratlar, müəyyən müqəddəs olmayan məkanlarda müqəddəs ümidi ilə, artıq bərəkət ricası ilə gedib orada kəsmək və Allahdan qeyrisində kəsmək və Allahın adını çəkməyib, başqasının adını çəkərək kəsmək, bunların hamısı haram kəsintilərdir. Və bu yolla kəsmək haramdır, kəsilən heyvanın əti də təmiz sayılmır. Üçüncü, ət üçün kəsmək. Kəsməyin növlərindən ət üçün kəsmək. Yəni, bir insan nə ibadət üçün kəsmir, nə, məsələ, nəzir deyilir, nə xirdə kəsmir. Sadəcə evində kəsir və ət üçün kəsir. Və yaxud da ticarət etmək istəyir, pul qazanmaq üçün kəsir. Bu cür kəsintilərdə də, qardaşlar, vacib olan şeylər var. Birincisi nədir? Allahın adını çəkərək kəsmək. Ət üçün kəsilsə belə, mütləq Allahın adı zikr olub kəsilməlidir. Bismillah və yaxud Bismillah Allahu Əkbar deyilib kəsilməlidir. Mütləq və mütləq. Ədəblərə gəldikdə isə mütləq heyvan kəsən insan şəriətdə gələn ədəblərə fikir verməlidir. İstərsən toyuq kəssin, xoruz kəssin, qaz kəssin, ördək kəssin, inək kəssin, dəvə kəssin, fərqi yoxdur. Kəsən insan mütləq kəsdiyi alətin iti olmağına nəzər salmalıdır. Ədəblərdəndir ki, iti alətlə kəsəsən heyvanı. Baxın, İslamda heyvana belə nə qədər rəhmət var. Heyvana belə nə qədər rəhmət var. Heyvana da bu qədər rəhmət bəsləyən, göstərən bir dini necə terroristi ilə, terrorizmi ilə, radikallıqla, sərtliklə, İttiham eləmək olar. Ədalətsizlikdir bu. Baxın, Rasulullah sallallahu aleyhi və səlləm
Şaddad İbni Avs radıyallahu anh'ın rivayet ettiği hadiste buyurur ki, hadis İmam Müslim rivayet ediyor. اِنَّ اللّٰهَ كَتَبَ الْاِحْسَانَ عَلَى كُلِّ شَيْءٍ Allah her şeyde, her şeye güzel davranılmağı emreledi. Her şeye güzel davranmak lazımdır. Her şeye ihsanda bulunmak lazımdır. Karışka olsun, hatta her hansı bir heşarat olursa olsun, ne olursa olsun İslam dininde zulme yer yoktur. İslam'ın slavarında zulüm kelimesinin yeri yoktur. Adalet, insaf ve hikmet her şeyde talep olunur. Şaddad İbni Avs radıyallahu anh diyor ki Peygamber sallallahu aleyhi ve sellem belə dedi. İnna Allaha katabal ihsana ala kulli şey. Hakikaten Allah her şeye güzel davranmağı emreledi. Fe iza qataltum fa ahsinul qitla. Bir şey öldürdükdə onu güzel şekilde öldürün. Yani onu azap eziyetle öldürmeyin. Yani bir şey sana zarar verirse sana icaza verilir ki onu öldürəsən. İt ola bilər, pişik ola bilər, quş ola bilər, ilan ola bilər, kələz ola bilər, nə olursa olsun. Sənə zərər verən, öldürülməyi tələb edən nə varsa, onu öldürəsi olsan, gözəl öldürməlisən. Onu yandırmaq, onu ağaçdan asıb boğmaq, onu ağaçla döyərək öldürmək, onun orasını burasını kəsib atmaq, bu cür vəziyyətdə öldürmək olmaz. Çünki bunların hamısı zülümdür. Hətta o şey öldürüləsi olsa belə. İnsafla öldürmək lazımdır. وَإِذَا ذَبَحْتُمْ فَأَحْسِنُ الذِّبْحَ Heyvanı kestikdə onu gözəl kəsin. Yəni, heyvanın əgər başı kəsilirsə, başını kəsin. Başını kəsməzdən qabaq, qanadını kəsməyin, qılçasını kəsməyin, budunu kəsməyin, qarınını yarmayın. Əgər kəsiləsizsə heyvan, harası kəsilirsə, başı kəsiləsizsə başından başını kəsməyə. وَلِيُحِدَّ أَحَدَكُمْ شَفْرَتَهُ Sizdən biriniz heyvan kəsdikdə kəsdiyi aləti yaxşı itləsin. Vəl yurih zəbihətəhu və heyvanını kəsməzdən qabaq rahatlaşdırsın. Yəni yerə sökəyərək onu rahatlaşdırsın. Yəni heyvanı tutub gətirə-gətirə göydəkən kəsmək olmaz. Heyvanı tutub gətirib diri-diri ağından göydən asıb başını belə kəsmək olmaz. Və yaxud da heyvanı tutub başını çəkişlə, qvaltla, baltayla, daşla əzib-əzib öldürmək olmaz. Və yaxud da heyvanı tutub, sən ayaq üstə gətirib, bıçaqla çapa-çapa gətirib öldürmək olmaz. Çünki bunların hamısı zülümdür. Heyvanı rahatlatmaq lazımdır, yıxmaq lazımdır və hazır vəziyyətə saldıqdan sonra heyvanı kəsmək lazımdır. Bu birinci ədəb idi, qardaşlar. İkinci ədəb heyvanı kəsərkən, istər toyuq, qaz, ördək, kəsilən heyvanlardan, inək, camış, fərqi yoxdur. Kəsilən heyvanlardan ikinci ədəb odur ki, kəsildiyi zaman sol tərəf üstə yıxılmalıdır. Sol çiyinin üstə yıxırsan heyvanı, boğazı qiblə tərəfə qalır, boğazı qiblə tərəfə qalır və onu bismillah deyərək kəsirsin. Üçüncü ədəb, əgər kəsilən dəvədirsə, bilirsiniz dəvə kəsilmir. Dəvə böyük və hündür heyvandır. Ona görə dəvəni yıxmaq əl də çatmır. Dəvənin başına belə əlini uzatsan, dəvənin başına əlin çatmır. Boğazına əlin çatmır. Sən nərdivan qoyub kəsə bilməzsən onu. Ona görə Allah-u Teala belə heyvanları kəsmək üçün yolu asanlaşdırıb. Baxın, Allah-u Teala hətta yaratdıqları şeydə də hikmət sahibidir. Ona görə dəvə kəsilmir, dəvə nəhr olunur. Nəhr dəvənin sinə hissəsindən, boyun hissəsindən, sinə hissəsinin, döş hissəsinin birləşən yerində bir boşluq var. Boğazının bu hissəsində bədəni döşü gəlir, sonra boyun hissəsi gedir. O boyun hissəsi başlayan yerdə dörd barmaq bu qədər enliliyində, böyüklüyündə boş məsafə var. Orada nə sümük yoxdur, nə də elə bir sərt olan maddə yoxdur, damar, belə deyək, xımırtcək deyirlər bizdə ona, sümük, xımırtcək, gəliz bir şey yoxdur. Sadəcə dərdən ibarətdir. Və qan dövranı, adətən qan dövranında qanın toplandığı yer sayılır ora. Ona görə o yeri sadəcə iti bir alətlə belə kəsdiyin zaman bütün qan oradan tökülməyə başlayır. Və qısa bir müddətdə bütün qanı boşalır və orada dəvə belə yıxılmır.
Birinci ön dizlerini koyur yere ve sonra yavaş yatan kimi yerde yatır ve sonra böğrü üstü hazır şekilde yığılır. Eğer bakın Allah'ın hikmetine, deve kesilesi olsa bıçakla bu dehşet olardı, bu zulüm olardı. Ama o hissesini sadece boynundan bir adam ona yakınlaşır, iti bir aletle böyle bir tane boğazın altından böyle vuran kimi o deri kesilir ve kan başlıyor tökülmeye. Ve deve yurt beden böyle böğrü üstü yıkılmır. Ve zayıflediği zaman ilk önce kabak dizlerini koyur ve sonra yatar vaziyete gelir ve nihayet kan kurtardığı zaman artık yıkılır ve boynunu deve geri katlayır. Artık başı kesilmek çok asan bir vaziyete gelir. Ve üçüncü edeb buydu. Dördüncü edeb ise kardeşler, başka hayvanların hiçbirini bu şekilde öldürmek olmaz. Yani boğazının alt hissesine bıçağı vurup veya hatta inekler var görürsen bazı insanlar bıçağı götürür, ineğin döşünden salır yüreğine kadar ve çıkardır. Ve inek başlayır esmeye, titreye, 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 sonra yıkılır. Bu haram mı? Bu icazeli, bu cür kesme haram ineği. Neye göre? Çünkü inek kesilen hayvanlardandır, kesilen növlerdendir. Eğer çetin olsa kesmek, eğer çetin olsa, mütlak kesilmesi olsa, onda o zaman bu yoldan istifade eləmək olar. Bu yoldan istifade eləmək olar. Çünkü artık kesilmeyen bir vəziyyətdədirsə. Yox, onu yıxmaq, onu kesmek mümkündürsə, onda o zaman bu şekilde öldürmek artık məhkruha və yaxud icazə olmayan növlərinə girir. Çünkü ayet var Kur'an-ı Kerim'de, Bakara Suresinin 67. ayesi. Allah Teala buyurur: İnna Allah ya emurukum en tezbahu bakara. Allah sizlere emredir ki ineği kesesiniz. İneği ne ineyesiniz? Kesesiniz. Yani nehr etmeyesiniz. Deve kimi döşünü deşmeyesiniz. Sadece ineği kesesiniz. Həmçinin növbəti məsələ kardeşler, heyvan keserken məkruh olan şeyler var. Bəyənilməyən şeyler var. Hası ki heyvan kesen adam o cür əməllərdən çəkinməlidir. Birincisi, küt alətlə kəsmək. Küt alətlə əziyyət verərək heyvanı kəsmək. Bu da bayaq keçən Şəddəd ibn Avs radiyallahu anh hədisində qadağan idi. Peyğəmbər s.ə.v. deyir ki, sizdən biriniz heyvanı kəsdikdə alətini itiləsin və heyvanını rahatlaşdırsın. Və başqa bir hədisdə gəlir qardaşlar, İmam Əhməd ibn Həmbəlin və İbn Məcə rivayət etdiyi hədisdə Peyğəmbər s.ə.v. əmr eləyir ki, heyvanı kəsərkən bıçaqlarınızı itləyin və heyvanları rahatlaşdırın. İkinci məkruh olan, bəyənilməyən şeylərdən biri, heyvan ruhunu tapışırmamış, ölməmiş heyvanın çəkib boynunu sındırmaq. Bəzi insanlar var, kəsir heyvanı biraz, heyvan ölməmiş, nəfəsi çıxmamış, boynunu çəkib sındırır. Bunlar da bəyənilmir. Heyvan tamamilə ölməlidir ki, hətta sən onun boynunu qatlayıb sındırasan. Yoxsa canı üstündəykən, çabalayarkən tamamilə ölməmiş heyvanın boynu qatlanıb sındırmaq olmaz. Çünki Peyğəmbər s.ə.v-in hədisi ki, heyvanı kəsdikdə gözəl kəsin, bu cür kəsmək artıq gözəl kəsmək qaydasından çıxmış olur. Və başqa bir hədisdə gəlir, daha doğrusu əsərdə, Abdullah ibn Umar radiyallahu anhu deyir ki, لا تَعْجَلُ الْاَنْفُسْ اَنْ تَزْهَقْ. Ruhları çıxartmağa tələsməyin. Yəni, heyvanı öldürərkən, kəsərkən, tez dayansın deyə boynunu sındırmağa, orasını burasını kəsməyə tələsməyin. Yəni, buraxın, heyvan kəsildikdən sonra çabalasın, rahatlaşsın, ruhunu rahat şəkildə tapışırsın, ruhu rahat şəkildə çıxsın, ondan sonra heyvanın başını kəsməyə, qopartmağa, sındırmağa və yaxud da nə lazım etməyə başlayarsınız. Amma heyvan ruhu çıxmır deyə tələsmək, ruhu təmiz çıxmadan soymaq bu şeylər İslam dinində bəyənilmir. Həmçinin qardaşlar, heyvan kəsərkən bəyənilməyən şeylərdən heyvanın gözünün qabağında kəsər aləti itləmək. Bəzi cahil qəssablar görürsən heyvanı kəsməyə gətirir, qabağında oturub bıçağı itləyir. Bu qadağandır, nəhidir bu. Hətta heyvan olsa belə, hətta bıçağı belə kəsməmiş onu göstərmək bəyənilmir. Peyğəmbər sallallahu aleyhi ve sellem bir nəfərin heyvanın qabağında bıçağını itlədiyini görür, ona yaxınlaşıb deyir ki, sən onu iki dəfə mi öldürmək istəyirsən? Yəni, bir qorxudan, bir də kəsərək. İnsan necə kəsildiyini hiss eləyirsə, kəsilən vaxtı heyvan da insan kimi hiss eləyir kəsildiyini.
Ona göre bıçağı gizletmek lazımdır. Bıçağı itiləyərkən heyvandan uzaq etmək lazımdır. Və növbəti məsələ qardaşlar, hansı ki qardaşlar onu tez-tez soruşurlar ki, Yahudi və xristiyanların kəsdiyini yemək olarmı? Bu barədə hamınız bildiyiniz kimi bunu dəfələrlə danışmışıq ki, Yahudi və xristiyanların kəsdikləri İslam dinində halaldır. Allah təala Maide surəsinin 5-ci ayəsində buyurur: "Va ta'amul ladina utul kitabe hillul lakum." Kitab əhlinin yeməkləri də sizə halaldır. Abdullah ibn Abbas radiyallahu anhu deyir ki, yəni kəsdikləri. Elm əhli deyir ki, ona görə halaldır ki, kitab əhlinin Tövratda da, İncildə də sübut olmuşdur ki, Allahdan qeyrisinə qurban kəsmək haramdır. Və heyvanları kəsmədən öldürmək haramdır. Bunlar Tövrat şəriətində də sabit olmuşdur, İncil şəriətində sabit olmuşdur. Ona görə kitab əhlinin də halal yolların kəsdikləri dinlərində var deyə onların kəsdikləri halal sayılır. Baxmayaraq ki, ateşpərəstlərin, bütpərəstlərin şəriətlərində bu şey yoxdur. Ölmüş heyvan olsa belə, mundar olmuş heyvan olsa belə, boğulmuş heyvan olsa belə, başqa dinlərdə onu yemək icazəlidir. Yaxşı, sual çıxa bilər ki, bugünkü xristiyanlar var ki, öldürürlər, toqran vurub öldürürlər, bəs onların kəsdiyini necə edək? Biz onda deyirik, bu məsələdə xristiyanla müsəlmanda fərq yoxdur. Hətta müsəlman olsa belə, onu toqran vurub öldürərsə, suya boğub öldürərsə, boğazına kəndir bağlayıb öldürərsə, fərqi yoxdur. Hətta müsəlman bunu bismillahla deyib öldürsə belə haramdır. Dinlərin təməli olaraq xristiyanlardır, yahudilərdə də Allahdan qeyrisini kəsmək də və kəsmədən öldürmək də haramdır. Bu İslam dinində yenə haramdır. Ona görə bu şeylərdə uyğunlaşdığına görə İslam dinində kitab əhlinin kəsdikləri halal sayılır. Sadəcə bu icmadır. Yəni müsəlmanlarda icmadır ki, onların kəsdiyini yemək olar. Bayaq keçən səbəblərə görə. Əgər biz dəqiqləşdirsək ki, onlar heyvanı kəsməyiblər, öldürüblər, bir başını əzib öldürüblər, ya suda boğub öldürüblər, ya toqla vurub, elektriklə vurub öldürüblər və yaxud da bunu Allahdan qeyrisinə kəsiblər, din olaraq, əqidə olaraq, onda o zaman onların kəsdiyini yemək olmaz, necə ki müşriklərin kəsdiyini yemək olmaz. Allahu aləm, Allah bizi faqihlərdən etsin, bilmədiklərimizi öyrətsin, bildiklərimizi əməl etməyə nəsib eləsin. Allah bizi halallarla rızıqlandırsın, haramdan uzaq eləsin. Və sallallahu aleyhi ve sellem, barik ala nəbiyyina Muhammed və alə alihi və sahbihi əcməin.